bulunmuş bir formalı. Yani bu beynəlxalq aləmdə də belədir. Beynəlxalq aləmdə, yani bu orada özü ilə apardığı qızıl əşyaları göstərir. Bunlar başqa bir əlavə yoxlamadan keçmirlər. Tam uzun qızıl saatları var, özü də çox zəngin. Cənab Rəcət. Deyən. Siz başqa reportlardan gələndə onları yoxlayırlar? Ki sənin bu qızıl saatın var, yoxsa yox? Xeyr, cənab Rəcət. Bəs siz burada niyə yoxlayırsınız? Bizdə də yoxlamırlar. Sadəcə deklarasiya yazılır. Sən deklarasiya yazırsan ki, qızıl saatın var? Fransa'ya giden de, Amerika'ya giden de, yahut da ki Almanya'ya giden de. Deklarasiya tələb olunan ölkələrdə yazırıq ben. Tələb olunur orada deklarasiya. Bu bilirsiniz cənab prezident, keçmiş o vaxtdan qalmış bir standart. Keçmiş vaxtdan sen niye bəs indi biz yeni vaxtlara baxdıq? Bəli, biz bunu ləhv eləməliyik. Yenə də deyirəm də, sən qolunda görüm sağdın. Nədir, qızıldır da? Hə? Xeyr. Hə, bir deyirəm sən, gəlmirsən bura, bilmirsən ki, soruşa ki. Buradakıların 90%-ın sadı qızıldır.